Tez tez atanla ünsiyyət qurabilirsən, danışabilirsən, yoxsa telefonu ata falan belə falan elə? Yox, qurabilirəm tez tez. Qurabilirsən. Yaxşı görək atan səni necə danışır. Əlindən çox sevdiyi müğənni kimdir, İzzət bəy? Demə, ha. Tez tez deyin, vaxtımız azalır. Bizim müğənnilərdən yoxsa? Aha, bizim müğənnilərdən. Bizim müğənnilərdən ən çox sevdiyi Ramin Navrana qulaq asılır. Ay, bir də İzzət Bağırovdan. Sonra, Əlinin ən sevdiyi film hansıdır? Son zamanlar ən çox baxdığı Çukur idi, bir də kardeşlərimə baxır. Elə Çukurdur. Əslində, Əlinin ən çox getmək istədiyi ölkə haradır? Türkiyə istəyir, sonra nə bilim... İtaliya istəyir. İtaliyanı istəyir. Sən oğlu yaxşı tanıyırsan. Kim idi? Biz dostuq. Ayrı-ayrı yerdən fikir söylüyürdü. Dostu gedməyə çox istəyib, tez-tez deyib. Əli böyüyəndə kim olmaq istəyir? Artıq neçə gündə evdə, artıq neçə aydır söhbət deyir ki, mən böyüyəndə müğənnə olmaq istəyir. Düzdüm. Əli ailədə ən çox kimi çox istəyir? Məni. Xeyr. Əli kimi çox istəyirsən? De. Əslində ailədə hamı çox istəyirəm. Mən profesorda bir dənə sadəcə bir dənə şey deməliydim. Onun üçün qardaşlarımı dedim ancaq. Əlinin ən çox sevdiyi yemək hansıdır? Əlinin çox sevdiyi, ay, reklam dur, deyim. Qamburger, çizburger, belə şeylər. Ən sevdiyi dərs hansıdır, fən? Tarix dərsini. Düzdür. Əlinin ən çox sevdiyi aktor kimdir? Bizim yoxsa? Türklərdən. Türklərdən bir çoxunu sevir, nə bilim, onda ola bilər səhv deyərəm. Və futbol, Azərkeş etdiyi futbol klubu hansıdır? Məncə eləmir axı, yoxdur. Heç biri, hə? Futbola heç həvəsi yoxdur. Vaxtımız nə qədər qaldıqlar? Mənim kimi, onun da heç həvəsi yoxdur.